Tofi bura haradı qaqa? Bura Kürdəmir. Kürdəmir de bildi bura haradı? Cənnət, bura. Cənnət. Bura cənnətdir. Cənnət. Şəhid kral qardaşımızın qəbrinin üstündə heç ayrıla bilmirik şəhidimizdən. Həqiqətən də elə cənnətin bir quşəsi də elə bir bura. Valla. Adam getmək istəmir. Getmək istəmir adam Allah. İnanırsan, nə tər olursa heç dəvərə bilmirəm ha, inan. Bura nədir, bura nədir? İnan dəvərə bilmirəm.